mütenasip bir şekilde, simetrik bir şekilde düzmeleridir. 17,2 bal. Helalik birinci yer. Ve indi Ukrayna komandası meydana davet olunur. Anastasiya Litvin, Aleksandra Makort, Yulia Samoylenko, Daria Subotina, Anna Timchenko, Katerina Черкес, Дарья Гуцалюк и Илона Шелест. Komandası üç kişinin başa çatdırır və qeyd edim ki, bu kompozisiya hər halda İtalyalıların göstərdiyi proqramdan daha maraqlı, daha mükəmməl alındı. Xüsusilə də alətlərin düzülüşündəki simmetrikliyə, yəni ki, diqqət yetirdiniz. Tavandan çəkilən planlarda bu daha yaxşı görünürdü. Yəni, yuxarıdan göstərilən planlarda bu xüsusilə aydın görünürdü. İdmançılar sanki aləti santimetrlə ölçülmüş kimi bir-birinə çox mütənasib, simetrik bir şəkildə xalçaya düzə bilir və onun ətrafında da aerobika addımlarını yerinə yetirirlər. Təkcə dedim ki, bu alət ümumiyyətlə aerobika məşəllərinin atributlarından biridir. İdmançılar müntəzəm olaraq bunlardan istifadə edirlər. Odur ki, bu tamaşaçılarımız üçün də bir yenilik olmamalıdır. Hələ 80-ci illərdən aerobika məşğələrində iştirak edənlər bəlkə bundan da bir qədər hündür alətlər götürürdülər və onların üzərində addım ataraq aerobika hərəkətlərini yerinə yetirirdilər. Beləliklə, Ukrayna komandası da çıxışına başa vurur və indi Rusiya gimnastları meydana dəvət olunacaqlar. Və onların çıxışından sonra Dünya Çempionatının açılış mərasimi başlanacaq. Bir qədər əvvəl İtaliya komandasının proqramına 17,2 bal verildi. İndi Ukrayna komandası 16,1 bal.